Bura Şərq bazarının ikinci mərtəbəsində yerləşən Aqramoldur. Xoşqar, bax burada var ha, hamısı pambıq materialı olan geyimlərdir. Nə deyirsən var, kiloylandır. Qoyuruq tərəziyə, nə qədər gəlsə alırıq. İndi sən mənə qulaq as. Biz elə biz bunu geyindi çıxdıq tərəziyə. Olduq tax ki, deyək ki 70 kilo. Səncər oradan tutduk bunu çıxartdıq, bir də çıxdıq tərəziyə. Olduq elə bil ki 65 kilo. Ona görə mi qiymət deyirlər, yoxsa nətər? Nə soyunu geyinirsən ki, bunu qoyursan tərəziyə çəkir və salam da. Bu elə asan demiş, elə əmr deyirəm bunu geyinirəm, soyun, giyin, soyun. Qoy çəksinlər. Kiloylandır, narahat olma, qoy öyle.